Ermənistan Azərbaycanın Avrasiya İqtisadi İttifaqına qoşulmasının əleyhinə olmayacaq. Ermənistanın baş naziri Nikol Paşinyan Facebook səhifəsində onlayn mətbuat konfransında belə deyib. Əgər görsək ki, bu addım regionun dinc inkişafı üçün eyri açacaq, təbii ki, buna qarşı olmayacağıq. Bir sıra məsələlər üzrə danışıqlarda yeni münaqişə mənbəyi yaratmaq məntiqsiz olardı deyə Paşinyan bildirib. Paşinyan dekabrın 28-də Sankt-Peterburqda keçiriləcək MDB dövlət başçılarının qeyri-rəsmi sammiti çərçivəsində Prezident İlham Əliyevlə qeyri-rəsmi görüş keçirmək niyyətində olduğunu bildirib. Hələlik İlham Əliyevlə iki tərəfli görüşdən söhbət getmir, lakin qeyri-rəsmi görüşün baş tutacağı ehtimalı var deyə Nikol Paşinyan qeyd edib. Paşinyan onu da bildirib ki, Ermənistan Azərbaycanla sülh müqaviləsi imzalamağa hazırdır. Əlbəttə, biz bu mövzuda danışıqlara başlamaqda və sülh müqaviləsinin imzalanmasında maraqlıyıq. Bu yaxınlarda ATƏT-in Minsk qrupunun həmsədirləri danışıqların gündəliyini təklif etdi. Bəndlərdən biri hər tərəfli sülh nizamlanması məsələsi idi. Bəli, biz bu məsələdə maraqlıyıq.